Nəriman Nərimanov adına bir nömrəli tam orta məktəbin şagirdi Şəfiyeva Əsmər Rızayev Əli Nəsiboğlu 1992-ci il iyul ayının 9-da Mingəçevir şəhərində anadan olmuşdur. Təhsilini 16 nömrəli məktəbdə almışdır. 2010-cu ildə Naxçıvanın 2015 hərbi hissəsində xidmət edib. Evin tək uşağı olub. 2010-cu il avqust ayının 16-sında hərbiyə maxi kimi işə düzəlib. Orada işlədiyi zaman müharibəyə yollanıb və sentyabr ayının 27-sində Tərtərdə gedən döyüşlərdə iştirak etmişdir. Oktyabrın 11-i də qəhrəmancasına şəhid olmuşdur. Allah bütün şəhidlərimizə rəhmət etsin. Ruhları qarşısında baş əyirik. Ağız açıb çox ölkəyə köməklik istədi hədər Vətən bizimdir, dərd bizim Biz etməsək kim əll edər Nə göz